Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə şorqo qalı hazırlayırıq. Bunun üçün bizə un, süd, yumurta, şəkər tozu, maya, xama və ya qatıq lazımdır. Haradasa bir 80 qram da yağ lazımdır xəmir üçün. Qabımıza ilıq sütü əlavə edəcəyik. Südün temperaturu 40 dərəcəyə yaxın olmalıdır. Yəni, əlinizdən bir balaca isti olmalıdır. Hamısını bir qaba boşaldıram. Siz də hansı qabda eləyəcəksinizsə ora boşaldın. Və südü, mayanı, şəkər tozunu, bir də yarım çay qaşığı duz gətirəcəyəm. Həm halallığı üçün, həm də qoqalımızın tamı gözəl olsun əlavə eləyirəm. Və bunu yaxşıca qarışdırıram. Qarışdırdıqdan sonra üstünə 2 xörək qaşığı da un əlavə eləyirəm. 5 dəqiqə qoyuram qalsın. 5 dəqiqədən sonra üzərinə yumurta, ağlı sarılı, xama və ya qatıq, ölçüləri videonun altında yazılıb, ilıq yağ əridilmiş deyil, ilıqla belə qoyursunuz qabda bir azacıq ilıq olur. Yağ və unu əlavə eləyirəm, unun yarısını əlavə eləyirəm sifdə, biraz yoğurduqdan sonra qalanını da əlavə eləyirəm. Siz də yəqin ki, qabda yoğuranda eyni ilə eləyirsiniz və görürük ki, xəmir hələ əlimizə yapışır. Başlayırıq qalan unu əlavə eləməyə. Axırda bir stəkana yaxın, yarım stəkana yaxın un saxlayırsınız. Baxın, əgər unlar fərqli olur, ona görə deyirəm. Əgər hesab edirsinizsə kifayətdir, daha un əlavə eləməyin ki, xəmiriniz çox bərkiməsin. Xəmiriniz artıq ələ yapışmır, çox rahat yoğurulur. Və masanın üstündə onu bir balaca yoğurub, yumurluyuruq, kündə halına gətiririk və yaxından göstərim sizə xəmir necə alındı. Görün, nə gözəl xəmirimiz alındı, həm hamar, həm görürsünüz, çox yumuşaq, nə yumuşaq da deyil, nə də bək deyil. Ağzını örtürük, üstünü örtüb, qoyuruq bir saat qalsın, mayalansın. İçliyi üçün haradasa 150-130-150 qram yağ götürürəm. Üzərinə ölçüdə yazılan unun bir hissəsini əlavə edirəm, qarışdırıram. Daha sonra sarı kökünü əlavə edib qarışdırıram. Çünki sarı kök yağda daha yaxşı qarışır. Tamam qarışandan sonra üstünə qalan unu əlavə edirik və o xalanan hala gəlincə bunu qarışdırırıq. Artıq oxalanır və içərisinə raziyana, cirə, duz və istiyota əlavə edirik, qəşəcə qarışdırırıq. Ürək istəyən zəncəfil də qata bilər, muskat rəndəsi də qata bilər. Baxın, kimin nədən xoşu gəlirsə, onu da əlavə edə bilər. İçlik hazırdır, qoyuruq qırağa. Xəmirimiz də artıq mayalandı. İndi onu kündələrə ayırırıq. Və baxın, kim necə bacarır? Əgər böyük açma aça bilirsinizsə, yuxa daha doğrusu yaya bilirsinizsə, 5-6 yerə bölün, 8 yerə bölün. Bir-bir yayırıq və arasını yağlayırıq. Mən 12 yerə bölürəm, 6-6 yayıram və yağlayıram. Yəni, 6-sını yağlayıram, doğrayıram. Hazırlayıb qoyuram, daha sonra altısını yayıram, doğrayıram, hazırlayıram, qoyuram. Onda adam o qədər də yorulmur. Yaymağı yəqin ki, sizə göstərməyə ehtiyacı yoxdur. Siz bunu bacarırsınız. Nazik yaymaq lazımdır və yayandan sonra üstünü yağlayırıq. Nə qədər yağ tökmək lazımdır? O qədər ki, hər tərəfinə çatsın. Yəni, 2-3 xörək qaşığı ola bilər. Yağı qəşəcə qızdırırsınız, əridirsiniz və daha sonra yayırsınız. Baxın, artıq mən ikincini də yağladım. Üçüncü yuxanı da üstünə yayıram. Əgər yuxanız balaca gəlirsə, yağın üstündən qoyandan sonra onu darta bilərsiniz. O nə cırılmayacaq, nə qırılmayacaq, belə deyim sizə. Qəşəcə yağın üstündə sürüşür və uzanır. Nə qədər istəsəz, uzada bilərsiniz. Daha sonra qoyun, bir yarım saat qalsın. Elə bil ki, yağ bərkisin, ondan sonra bıçağı götürürsünüz və kəsirsiniz. Mən pizza bıçağından istifadə edirəm, çox rahat olur. Qıraqlarından kəsdiyimi yumurayıram. Sonra ortada qalanı iki yerə bölürəm.
Əgər 5-5 yaymışsa, 5 və ya 6. Yox, əgər bu 10 lay xəmirdirsə, onda bunu 2 yerə yox, 4 yerə böləcəksiniz ortadakını və ümumiyyətlə neçə qoqal alınacaq? Bu ölçüdən 24 qoqal alınır və orta qoqallarda nə xırda deyil, nə iri deyil. Yəni ki, 24 qoqal çıxarda bilərsiniz bundan. İndi bunları qəşək-qəşək rulet kimi yumurradıq. Gördüyünüz kimi 6-sından 1-ci 6-dan məndə 14-dən alındı. Obrusundan yəqin az alınacaq. İndi qəşək tərəfi hasıdırsa onu masanın üstünə qoyursunuz. İki barmağınızda basırsınız, belə stəkan kimi alınır. Ortasından basın və barmağınızı ilə bir qıraqlara doğru edirsiniz. Stəkan edirsiniz bunlardan və içərisinə içliyimizi doldururuq. İçliyimizi doldurandan sonra bu stəkanların ağzını bağlamırıq. Qoyuruq, içliyi tamam qutarsın. Ola bilsin ki, hamısına çatmasın, onda hasında çoxdur, ondan götürüb obrusuna qoyarsın. Və ya əksinə, artıq qalıb, onu paylaşdırarsınız hər birinə və içliyiniz artıq qalmaz. İndi bir dənəsini bağlamağını sizə göstərmək istəyirəm. Yenə də içliyi basırsınız, iki tərəfindən yapışdırırsınız, sonra o qalan tərəfləri də ortaya gətirirsiniz və tən ortadan basırsınız. Ehmallıca üstündən basa-basa hər tərəfinə yayılır içliyi və sonra düz üzünü yuxarı çevirib, ovcunuzun içi ilə basa-basa yenə də onu nazildə bilərsiniz. Çünki bu xəmir hələ qalacaq, mayalanacaq və daha doğrusu qoqal. O yenə də qalxacaq. İndi artıq biz bunların hamısını tavamıza yerləşdirdik. Yumurta sarısına zəfəran dəmlənməsi qatırıq və qoqallarımızın üzünə çəkirik. Bir dəfə, hətta iki dəfə də keçə bilərsiniz bunun üstündən. Qoqallarınız daha çox işıldayacaq, lakin yanmayacaq. Ona görə ki, təkcə yumurta sarısı deyil. Təkcə yumurta sarısı olanda biraz elə bil ki, üzü tünd alınır. Və indi bir çəngəl götürəcəyəm və onunla hərəsinin üstündə bir iki deşik açacağım ki, o belə köpüb çox qalxmasın. Gördüyünüz kimi çəngəllə deşdim. İndi tən ortasından barmağımla basıb üstünə çörək otu qoyacağım və ya xaş-xaş. İndi nəyiniz varsa, əgər şirin qoqalla, duzlu qoqalı eyni gündə eləmişsə, birinin üstünə küncüt və ya fındıq, obrusun üzünə xaş-xaş və ya çörək otu qoya bilərsiniz ki, fərqlənsinlər. Və qoyuruq qalsın bir yarım saat qalandan sonra isti sobaya 20-25 dəqiqə. Sobanın istiliyi 200 dərəcə olmalıdır, ondan aşağı olmamalıdır. Sobanızı əvvəlcədən qızdırın. Baxın, gördünüz qoqallar necə alındı, kəstim, içini də gördünüz. İçliyi hər tərəfə yayılıb, tən ortasında deyil. Nuş olsun, siz də hazırlayın. Xoşunuz gəldisə videonu paylaşın, like edin. Qarşıdan gələn bayramlarınız mübarək. Kanala abunə olmağı, zəng işarəsinə basmağı yadınızdan çıxarmayın. Yenə də sizi gözləyəcəm. Sağ olun, sağlıqla qalın. Xoşbəxt olun, ruzu bərəkətiniz bol olsun.